İctimai pavatanı qoruyub saxlamaq üçün qarşılıqlı kompromislərə getmək lazımdır. Heç kim özünün istəklərinin %100 icra olunmasına cəhd eləməməlidir. Bu fikirləri Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli İctimai Palatanın yanvarın 5-də keçirilən sessiyasında deyib. O, həmçinin İctimai Palatanı qorumaq üçün Koordinasiya Şurasının fəaliyyətinin davam etməsinin önəmli olduğunu qeyd edib. Axı Cəbhə sədri Müsavat Partiyasından İsa Qəmbərin öz namizədliyini irəli sürməsinə də münasibət bildirib. Dünənki Ali Məclisində İsa bəyi namizəd olaraq irəli sürüb. Mən İsa bəyi təbrik edirəm. İctimai Palatanın qəbul elədiyi memoranduma görə bizim yekun qərarlar qəbul edilənə qədər irəli sürülmüş namizədliklərin hər birinə biz namizədliyə namizədlik kimi baxırıq. Biz bir yerdə olmaqda qərarlıyıq, yekun qərarlarımızı birlikdə verməkdə qərarlıyıq və biz bu prosesi aparacağıq. Sessiya zamanı seçkidə vahid namizədin olmasının vacibliyi bir daha vurğulanıb. Keçmiş məhbus Vidadi İskəndərli azadlığa çıxandan sonra ilk dəfə İctimai Palatada çıxış edib. O, öz emosional nitqi ilə AXCP və Müsavatı Birliyə İctimai Palatanı qorumağa səsləyib. Mənə bildirdilər ki, sənin İctimai Palatan dağılır. Nəyinə lazımdır sənin Əli bəy? Nəyinə lazımdır sənin İsa bəy? Keç o dövlət, o da sən. Mən gülümsündüm, onlara bir söz dedim. Mənim qanımda cəbhəçi qanı var. Ürəyim isə müsavatdır. Siyasətdə iki qardaş seçmişəm böyük gözümə. Biri isə bəndir, bir Əli bəndir. Çox xahiş edirəm, deyilir olun. Elə etdiyim ki, mən də bu işləməyə palaqlarını tərk edim. İclasın sonunda Müsavat Partiyasının başkanı İsa Qəmbər söz alıb. Öz nitqində vahid namizəd məsələsinə də toxunub. Nədən biz bir-birimizin sözlərinə bu qədər narahatlıqla, bu qədər əsəblə yanaşırıq? Və hər zaman hansısa bir məsələni biz deyirik ki, düz deyirik, başqası yerdə səhv edir. Bir neçə bundan əvvəl Arif Acılı deyirdi ki, bəlkə vahid namizədliyində müəyyənləşdirək. Bir çoxlar dedilər ki, vahid namizəd mövzusu hakimiyyətin sifarişidir və xəyanətdir. Çox gözəl. Biz də müzakirə elədik, qərar qəbul edik ki, vahid namizəd mövzusuna ehtiyac yoxdur. İndi bizə deyirlər ki, mütləq vahid namizəd olmalıdır. Nəyə görə Arif Acılı deyəndə lazım deyil, ancaq indi başqa dostlarımız deyəndə lazımdır. İclasda digər diqqət çəkən məqam, Müsavat Başqanı İsa Qəmbərin prezidiumda deyil, zalda oturmasıdır. İctimai Palatanın sessiyalarında adətən yan-yana olan Əli Kərimli və İsa Qəmbər bu dəfə qarşı-qarşı oturmuşlar. Nə idi bu? Təsadüf yoxsa siyasi gediş? Artıq sosial şəbəkələrdə də İsa Qəmbərin namizədliyi İctimai Palatanı parçalır kimi fikirlər dolaşdığından məsələyə münasibətini ilk mənbədən öyrənmək istədik. Lakin İsa bəy diplomatik şəkildə sualdan yayılmağa üstünlük verdi.